Yevlax məktəblərində narkomaniya ilə bağlı maarifləndirici tədbirlər keçirilir. Məktəblərə narkomaniyanın fəsadları barədə məlumat verilir. Düşündürən və narahat edən ən ağırlı problemlərdən biri narkomaniyadır. Cəmiyyətə böyük ziyan vuran bu xəstəliklə bağlı ölkədə fəaliyyət göstərən müxtəlif təşkilatlar mütəmadi olaraq maarifləndirici tədbirlər keçirirlər. Belə tədbirlərdən birini də antinarkomaniya sayəsində Gənclərin Təşəbbüsü İctimai Birliyi Gənclər və İdman Nazirliyinin maliyyə dəstəyi ilə Yevlax şəhəri 1 saylı orta məktəbdə keçirdi. Tədbirdə çıxış edənlər narkomaniyanın fəsadları barədə məktəblərə məlumat verdilər. Bizim tədbirimizin məqsədi gənclər və yuxarı sinif şagirdləri arasında, gənclər və yeniyetmələr arasında narkomaniyanın yayılması barədə maarifləndirici məlumatlar verməkdir. Maarifləndirici məlumatlar onlardan ibarətdir ki, bayaq orada qeyd elədiyim kimi gəncləri o sahəyə çəkmək daha asan olur, nəinki yuxarı yaşda olan insanları. Ona görə də biz bu gənclər arasında bunu keçirdik. Bildirildi ki, narkomanlar arasında ən geniş yayılmış xəstəlik hepatit və HIV-dir. Yeni yetmələrə məlumat verildi ki, 24 il ərzində Yevlaxda 94 nəfər HIV-ə yoluxub. Onlardan 67 nəfəri narkotik istifadəçisi olub. Çıxış edənlər gənclərə narkotik vasitələrdən uzaq olmağı tövsiyə etdilər. Tədbirdə iştirak edən bir qrup müəllimə sertifikatlar, şagirdləri isə köynəklər təqdim edildi. Qeyd edək ki, bu tip tədbirlər Yevlaxın digər məktəblərində də keçirildi. Elnarə İbrahimova, Faiq Kərimov, Yevlax.